Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Astroloji araşdırmalara görə bəzi bürclər heç vaxt pul qazanmağa meyilli olmurlar. Buna görə də əksər hallarda az gəlirlə yaşayırlar. Sfera az həmin bürcləri təqdim edir. Balıqlar bürcü daim kasıb olan bürclər sırasında birincidir. Çünki onlar üçün puldan daha vacib şeylər var, çox pul qazanmaq əvəzinə öz sevdikləri işlə məşğul olmaq onlar üçün daha maraqlıdır. Qız bürcləri də kasıb olacaq bürclər sırasındadır. Bu bürcün nümayəndələri həmişə əyləncə haqqında fikirləşir. Ona görə də son pullarını da əyləncəyə xərcləyə bilirlər. Kasıb olacaq bürclər sırasında ox atanlar da var, çox özünə qapanan bürc olduqlarına görə işləməyi, pul qazanmağı sevmirlər. Onlar üçün tək qalmaq hər şeydən üstündür.